Rusiya bu məqamda Ermənistanı necə cəzalandıracaq? Gəlin başa düşək ki, Rusiya Ermənistanı deyil, Paşinyanı cəzalandırmaq istəyir. Aha. Çünki ümumiyyətlə Rusiya Ermənistanı onun üçün yaratmayıb ki, bir gün onu bu və yaxud digər şəkildə cəzalandırsın. Aha. Rusiya üçün Ermənistan çox vacibdir. Aha. Elə bil, Qafqazda bir qalasıdır, bir qoruma nöqtəsidir. O gömrüdəki Rus əskəri birliyi, Rus bazası Rusiyanın cənub sərhədlərini qoruyan bir nöqtədir, hansı ki Rusiya onu heç vaxt itirmək istəməz. Aha. Ermənistanı da itirmək istəməz. Rusiyanı bugünkü gündə qıcıqlandıran Paşinyan və Paşinyan hökumətidir. Aha. Və Paşinyanın bugünkü fəaliyyətləri, hansı ki daha çox Avropaya, Amerikaya, Fransa yönəlikdir. Bu Rusiyanı çox qıcıqlandırır. Ələxsus Rusiya tərəfində olan Rus yönlü erməni liderləri, hansı ki Koçaryandır, Sarkisyandır, uzun illər boyunca Rusiya işləyiblər və Ermənistanın nəyi var, nəyi yoxdur, Rusiya satıblar. Biz çox yaxşı bilirik ki, məsələn, Ermənistan dəmir yolları tamamilə Rusiya aiddir. Yəni, açıq səhmdar cəmiyyət olaraq Rusiya onu tamamilə satın alıb və yaxud borcların qarşılığında Rusiya verilib. Ermənistanın bütün boru xətləri, qaz boru xətləri hamısı Rusiya aiddir. Yəni, belə bir dövlət Rusiya qarşı çıxmaq istəsə də, Rusiya günlərin bir günü qaz ventilini heç demirəm, sıxsın, bağlasın. Azaltsa artıq Ermənistanın üsyan qalxar və birinci növbədə Paşinyanın getməsini istəyərlər. Onun üçün gəlin başa düşək ki, Rusiyanın birinci növbədə fəaliyyəti Paşinyana qarşıdır. Əlbəttə ki, bugünkü gündə Rusiyanın fəaliyyətlərini Ermənistan qınasa da çox qınırlar. Çünki erməni ictimaiyyətində Rusiya qarşı çox fəaliyyətlər aparırlar. Hətta Rus səfirliyinə getmək, onlara daş atmaq, yumurta atmaq, Putinə qarşı, Moskvaya qarşı sloganlar səslənmək cəmiyyətin Rusiya qarşı münasibətini göstərir. Rusiya əlbəttə bütün bunların hamısını görür, amma ki, hər hansı bir şəkildə Ermənistanın cəzalandırılmasını mən gözləmirəm. Böyük bir ehtimalla bir fiqur fikirləşiblər. O fiqur da ola bilsin ki, məsəl üçün, Troika Dialogun rəhbəri, keçmiş rəhbəri, hansı ki Rusiya vətəndaşlığından açıq şəkildə imtina elədi, Ruben Vardanyan ola bilər. Aha. O Ruben Vardanyan güya ki Rus vətəndaşlığından imtina elədi, gəldi Ermənistan vətəndaşlığını qəbul edib, sonra Dağlıq Qarabağ Qondarma Respublikasının hökumətində bir görev verdiler ona vice-premier, yəni ki baş nazir yardımcısı şəklində və onu Arayı Kartunyan yerinə hazırlayırlar deyə bir deyim var. Yəni, elə bir Rusiya Ermənistanı girişi Qarabağ üzərindən yenə həyata keçirmək istəyir. Koçaryan dönəmində də belə idi. Yəni, bilirsiniz ki, Koçaryan əvvəllər Qarabağın rəhbərliyində özünü göstərmiş bir polivoy komandir, yəni sahə komandiri kimi getdi Ermənistana rəhbərliyə elədi. Eləcə, Serj Sarkisyan Qarabağdan çıxmış bir Azərbaycan vətəndaşı olan bir siyasətçi kimi getdi Ermənistana rəhbərliyə elədi. Yəni, bu yol artıq bilinir ki, Ermənistanda bu və yaxud digər şəkildə rəhbərliyə gətirmək istəyən adam Qarabağdan keçir. Ruben Vardanyanı gətiriblər, orada bu və yaxud digər fəaliyyətləri aparır, çıxdı Qarabağda bir çınar ağacının qabağında bir çıxış elədi ki, mən artıq bütün həyatımı Qarabağa həsr eləməyə hazıram, burada erməniləri qorumağa filan beş məkan və elə bil ki, Rusiyanın çoxdan apardığı siyasət yenidə təkrarlanır. Artıq biz buna necə cavab verəcəyik, mən bilmirəm, çünki Ruben Vardanyanın bu açıqlamalarına Azərbaycan tərəfindən rəsmi qaydada heç bir münasibət bildirilməyib və bildirilməyəcək də, çünki Ruben Vardanyan bizim üçün heç kimdir. Biz onu saymırıq. Yəni, biz onu nə Rusiya tərəfində bir vətəndaş kimi görürük, çünki Rus vətəndaşından imtina eləyib, nə Ermənistan tərəfində bir vətəndaş kimi görürük, çünki Ermənistan da onu bir qəbul eləməyibdir. Bu, Qarabağ tərəfində qondarma rejimin, qondarma vətəndaşı, qondarma nümayəndəsi kimi biz də qondarma nümayəndələrlə münasibət qurmuruq. Bizim münasibət qurduğumuz rəsmi nümayəndədir və Ermənistan tərəfi də özünü o rəsmi nümayəndə kimi bütün beynəlxalq təşkilatlarda qələmə verir Paşinyanın simasında. Və görüşmə ancaq Paşinyan ola bilər. Azərbaycan Xarici İşlər Nazirliyi başda olmaqla, Azərbaycan Prezidentinin xarici siyasəti başda olmaqla çox yüksək qiymətləndirirəm. Bəli. Çünki bugünkü gündə bu çıxmaza, tupik deyirlər də, çıxmaz, çıxmaza salınan Ermənistan nümayəndəliyinin, Ermənistan rəhbərliyinin başqa yolu yoxdur, sülhdən başqa. Çünki, bəli, alternativ yolu yoxdur, çünki biz həm diaspora səviyyəsində, müxtəlif Avropa ölkələrində, elə Rusiyanın özündə də aparılan fəaliyyətlər onu göstərir ki,
biz sülh istəyirik. Ermənistan tərəfi isə nədənsə sülhə hələ razı olmadığını və yaxud hazır olmadığını bildirir. Bu və yaxud digər səbəblərə görə. Biz Ermənistan tərəfində vuruşan silahlı birlikləri ölkəmizi tərk etməsini istəyirik. Ona qarşılığında erməni tərəfi 2021-2022-ci ildə istehsal olmuş minaları gətirib torpağımıza bastırır. Yəni bu nə deməkdir? 2020-ci ildə imzalanmış üç tərəfli müqavilənin bütün şərtləri Ermənistan tərəfini maraqlandırmır. Nəinki öz ölkəmizdə silahlı birliklərini çıxarmır. Hətta öz Ermənistanda istehsal olmuş üstündəki markirovkada 2021-22 yazılmış minaları yenidən gətirib torpağımıza bastırır və bu aktiv şəkildə bütün dünyada yayılmaqdadır. Biz sülhü istəyirik. Biz nəinki Ermənistan və Azərbaycan arasında, biz bütün bölgədə və bütün dünyada sülhün tərəfdarıyıq, inkişafın tərəfdarıyıq. Bir neçə dəfə görüşmə oldu, elə Moskvanın özündə də gəlin nəqliyyat yollarını açaq, gəlin logistikanı bərpa eləyək, Azərbaycanın Naxçıvana gedən yolunu açaq, Zəngəzur koridorunu, dəhlizini, bu yöndə fəaliyyətimizi inkişaf eləyək və ölkə dirçəlsin. Yəni Ermənistan bataqlıqdadır. Batır erməni əhalisi çox yoxsul vəziyyətdə yaşayır. Daha çox onlara lazımdır. Daha çox onlara lazımdır. Amma bunlar nə özlərini fikirləşirlər, nə Azərbaycan tərəfini qəbul edirlər və bütün dünyaya da yenə də qondarma soyqırımda bizi belə qırdılar. Türk tərəfi belə gəldi, Azərbaycan tərəfi gələr, bizi sıxışdırıblar məngənə də. Yəni ağlama metodu ilə, özünü bir məzlum bir xalq metodu ilə yenə də bütün dünyada biyavr olmağa davam edirlər. Amma bizim xarici siyasətimiz onu göstərir ki, Azərbaycan tərəfi sülhün tərəfdarıdır, inkişafın tərəfdarıdır, strategik ortaqlığın tərəfdarıdır. Gəlin bütün bölgə inkişaf eləsin. İnşallah da bir gün gələcək, qəbul edəcəklər, çünki başqa çıxış yolu yoxdur. Bütün dünya, Avropa, Amerika başda olmaqla Ermənistandan onu tələb edir. Ümumiyyətlə, bölgəmizdə sülh və istiqrar vacibdir. Azərbaycan Ermənistan olmadan da inkişaf eləyir. Azərbaycan öz boru xətlərini Türkiyə üzərindən, Gürcüstan üzərindən dünya bazarlarına ixrac eləməyə davam eləyir. Onun üçün mən inanıram ki, Ermənistan tərəfi istəsə də, istəməsə də biz öz ölkəmizi inkişaf elətdiririk. Enerji sayəsində güvənli enerji ixracatında Avropaya öz sözümüzü demiş ölkəyik və beləcə nə də davam edəcək, qoy onlar fikirləşsinlər ki, öz ölkələrini necə dirçətmək lazımdır. Təşəkkür edirik Fuad müəllim, ətraflı müzakirələrə görə bir daha siz minnətdarlığımızı bildiririk. Çox sağ olun deyirik. Sağ olun.